Pul qazına da bilirsən ki, mən bununla bir iş görərəm. Bir çətinliyim də bilirəm ki, məsələn, bu gün həkimə gedirəm, mənim pulum var, gedirəm, gəlirəm. Heç kimə möhtac deyiləm. Özümə nə istəyirəm, bilirəm ki, mən üçün bir manat var, özümə bir şey alıram. Məsələn, paltarla nə istəyirəm, ala bilirəm. Evdə bir şey çatmayanda ala bilirəm. Amerikalı abladır, Tereziyada adı. O verir bizə, top verir. Mən toxuyuram, gəlib aparır pulumu verir, 11 manatdan götürür, aparır. O bir dənə toxucu qadın var. O deyir ki, gələndə deyir anamız gəlir. Anamız bizə bir şey heç nə vermir, bu anamız gəlir, bu pul verir. Tereza adam. Ay, sağ ol. Ay, mən deyirəm, göydən elə bilmən üçün zəmbil düşüb. Mən işləyə bilmirəm də, əyilib durum yox, evin içində. Elə bir işim məsələn, gündə mən üçün məsələn 5 manat, 4 manat, 3 manat, şükür Allahıma. O da oldu. Bax, toxuram, bu toxuma qutarır. Mən bilsin necə olaram, bilə dəli adam kimi. O sigara çəkənlər olur, deyirlər, sigara çəkmə bin ya. Nahaq deyirlər onlar sigara çəkmə. Bax, o toxuma da mən üçün eləncədir. O səfər deyim ki, dayı toxumaram, bilsin niyə, başım çox ağrıyır. O şey çox otururam, mesela gözlərim tor görür, gözlərim da zəif görür. Deyirəm, toxumaram. 3 gün keçdi, zəng vurdum ki, mənə sap göndərir, mən qala bilmirəm. Fatimə xanım, o Terezə dedi, Fatiməyə deyəsən gəlib cürabları götürsün. Nə qədər tarafdır? Mən Terezəyə dedim, dedim biraz baha götürdü, hər şey qalxır, dedi boş üstə, indi bilmirəm. Qabaqlar 11 manat bir şey olurdu. İndi 1 kisə 10, 42 manata çıxıb. 100 manat nəyə çıxıb, 2 kisə 10 hesab elə puludur. Bax, belə bir dənə yer olsa, satış yerim olsa, mənim heç dərdim yox. Bax, elə bir dükkan olsa, mən elə şeylər toxuram Allahın dostu. Məsələn, adam baxanda deyir, o şəhərdə onun qiyməti 30-40 manatı, mən onu verirəm 5 manata. Hərəsində mənə 1 manat, 2 manat qalır, deyirəm, 1000 bərəkət. İş olsa, çox adam işləyər. Burada hamı işsizdir. Mənim gəlinim var evdə, o da işləyə bilər, mən də işləyə bilərəm. Ha, yoxdur da, iş burada yoxdur. Ya gələ bir dənə fabrik açılsın, ya gələ bir dənə səx açılsın, ya bir dənə necə deyim, bir şey açılsın, qadınlar da işləsin. Bak, bizim kəndin qadını çıxıb gedir Bakıya təndirə, çörək, bak, mənim qızım, iki dənə uşaqla, körpə ilə, biri altda oxuyur, biri üçdə, təndirdədirlər.